Bu görüntülər Nərimanov rayonu Mayakovski 8, drop 9 ünvanındandır. 1937-ci ildə tikilmiş yataqxana tam yararsız haldadır. Binada yaşayan Füzuli və Ağdam qaçqınları ilə yanaşı yerli sakinlər dövlət qurumlarına müraciət etmələrinə baxmayaraq onların səsinə səs verən olmayıb. Nərimanov rayonu, Montin qəsəbəsi, Mayakovski 8, drop 9. Tamam. Problemimiz indi bax, neçə illərdir belə yaşamışıq, hamıza bax görür gelir və bütün yerlərə də baxın. Yaşamışıq, indi ta gözümsüzlükdür də, bütün otaqlardan nə qədər yağış yağırsa içindədir. Məcburi köşkünlər məskunlaşıb da bu binada? Bu, yox, xeyr, 25 ailədir, qalanı yerli cəmatdır. 25 ailə məcburi köçkündür. Mən qoxunu da 5 dənə yetim saxlayıram, yoldaşım da itkindir. Bir dəfə gəlib demirlər də ki, nə qayırsa, nə ilə saxlayırsa, nə təhər edirsə bu dar yerdə. Hələ gəlinim də var, 3 də uşağı var burada. Bax, Allahın da ota, get. Hə, Allah haqqı, hamı burada olur. Axırıncı dəfə icra hakimiyyətlə nə müraciət eləmişsiniz? Neçə vaxtı getmişik, öz də gəlirlər də, gündə də gəlib çəkirlər, heç bir söz demirlər. Eləmişik, qaçqınlar eləmişik, bütün kanallara demişik, bütün hamıda çəkib. Baxıblar, gediblər, fövqəldə bura bəlkə 10 dəfə gəlir. Ümumiyyətlə, bina neçə mərtəbəlidir? 5 mərtəbənin 2-3 mərtəbəsi yerli cəmaat yaşayır, yoxsa necə? Qaçqınlar neçə mərtəbəsi yerlidir, 5-ci mərtəbə hamısı qaçqınlardır. Amma 4 bu binanın sadəcə olaraq yuxarı hissəsi bu cür bərbad gündədir, yoxsa aşağılarda elə 2-ci mərtəbə başa gedəcəkdir. Hər yerinə, hər yanında qapısını döymüşük, elə bir zət yoxdur. Səsimizə səs verən yoxdur. Elə gedin gözləyin, köçürülmə başlayanda sizə də. Dəfələrlə rayon icra hakimiyyəti, Fövqəladə Hallar Nazirliyi, Qaçqın.com-dan nümayəndələr gəlib baxıb sözlər versələr də, görünən odur ki, heç bir nəticə əldə olunmayıb. 25 ailənin yaşadığı bina tam bir təhlükə mənbəyidir desək, yanılmarıq. Hər an başına uçacaq tavan, ayağının altında çökən döşəmə və ən əsası qırılmış və sonradan salafan torbalarla sarılmış qaz boruları. Sakinlərin isə tək bir istəyi var. Onlar istəyir ki, səsləri eşidilsin və yeni evlərlə təmin olunsunlar.